با عرض سلام و یورulmuyorsunuz به خدمت تک تک مسئولین محترم. Bugün 9. ayın 30'u bura diləhverdi kəndi ki, Zirnəzəri şəhristanı çaldırandı. 120 xanı vardı, 35 məhsillə. Bu uşaqlar işi burada görürsünüz. Həmişə süb saat 8-dən nahar saat 12-yə kimi gəlirlər bu köldə 500 metr kətdən kənara. Burada internet var, dərs oxuyurlar. Barha bu barha şuralarımız və dehyarımız. İdarə-i müxabirat şəhristanı çaldırana kətbi namə veriblər. Mütəəssifanə heç iqdamı olunmuyor. Məhsullardan acizana xahiş edirik, bizim bu müşkülümüzü həll eləsinlər, rəsidəcilik olunsun, xahişən. Bu da bizim məhsulumuzdur. Qardaş, burada nə işləyirsiniz? Burada internetə girik. Nə yaxşı, internet getməsən olmaz? Yox, olmaz, internet yoxdur, bu qədər yaxşı yaşadı. Burada da getməsək, o nə qədər təsir qoymayacaq, olmayacaq. İndi bu qədər süb saat 8-dən gəlirik bura, nahar saat 12-yə təsir. Burada soğukta buranın da çağırıq bura. Məhsullardan nə istəyirsiniz? Məhsullardan istəyirik, bizim işimizi həll eləsinlər. Sağ ol.